Salam, əziz şagirdlərimiz. Bugün biz sizinlə insanın dəri orqanı və onun əhəmiyyəti haqqında danışacağıq. İnsanın dərisi insanı xaricdən əhatə edib, təxminən 2 kvadrat metr sahəni əhatə edir. Dəri bir çox mühüm funksiyaları yerinə yetirir. Bunlardan biri insanı xarici mühitin zərərli təsirlərindən qorumaqdır. Bundan başqa, dəri ifrazat işi görür. Dəridə həm də çoxlu reseptorlar yerləşir. Ona görə də insanla ətraf mühit arasında əlaqə saxlanmasında mühüm rol oynayır. Dəridə D vitamini əmələ gəlir. Bundan başqa, dəri həm də insanın istilik tənzimində iştirak edir. İnsanın dərisi 3 əsas qatdan ibarətdir. Xarici qat, epidermis, ikinci qat, əsl dəri və ya derma və üçüncü qat isə daxili qat adlanır ki, buna dəraltı pi qatı adı verilmişdir. Epidermis. Epidermis çox qatlı yastı epitel hüceyrələrindən əmələ gəlmişdir. Onun üst hissəsi adətən ölü hüceyrələrdən ibarət olur. Tez-tez sürtülüb tökülür və yenisi ilə əvəz olunur. Lakin ən alt qatdakı hüceyrələr, hansı ki bilavasitə dermaya sökənir, onlar canlı hüceyrələrdir və daim artıb çoxalır və yuxarıya doğru hüceyrələr verir. Tük, o cümlədən dırnaqda epidermisin buynuzlaşmış törəmələridir. İkinci qatımız dermadır. Derma birləşdirici toxumadan əmələ gəlmişdir. Hüceyrələrinin əksəriyyəti canlıdır. Dermada adətən reseptorlar, bundan başqa qan damarları, pivəzləri, burada da görmək mümkündür, bundan başqa tərvəzləri yerləşir. Hətta tüklərin dibinə sayı əzələ lifləri də birləşmişdir. Derma bir sıra funksiyaların yerinə yetirilməsində iştirak edir. Belə ki, dermada olan qan damarları tərvəzlərinin aşağı hissəsindən əhatə edərək ifrazat işi görür. Həm də biz tər vasitəsilə bədən temperaturumuzun tənzimlənməsində iştirak edirik. Bundan başqa, tük dibinin soğanaqları da burada yerləşir və tük dibinin soğanaqları qidalanaraq tükün uzanmasına səbəb olur. Buraya həm də pivəzlərinin axacaqları açılır. Pivəzləri tükün dibindən dərinin üzərinə doğru yayılaraq dərini yumşaq və elastik edir. Bundan başqa burada çoxlu miqdarda reseptorlar vardır. Bu reseptorlar insanın müxtəlif hissiyatının əmələ gəlməsində iştirak edirlər. Məsələn, toxunmanı, təması, istini, soyuğu, bərkliyi, yumuşaqlığı hiss eləməkdə bizə çox kömək edir. Burada həm də ağrı reseptorları yerləşir. Bu da bizim bədənimizin qorunmasında mühüm rol oynayır. Bu reseptorların ən çox yerləşən bədənimizdəki hissəsi barmaqlarımızın ucudur. Ona görə də barmaqların ucu insana ən incə işləri görməkdə çox böyük yardım edir. Siz yəqin ki, çantanızın içərisindən, hətta baxmadan hansısa bir əşyanı tapıb götürmüsünüz. Bax, burada bizə həmin bu dəri reseptorları çox mühüm kömək etmişdir. Lakin bununla yanaşı, bizim barmaqlarımızda, əzəllərdə, vətərlərdə, həmçinin oynaqlarda da reseptorlar yerləşir. Bu funksiyaların yerinə yetirilməsində onların da böyük əhəmiyyəti vardır. Məsələn, siz dayandığınız, durduğunuz yerdə, hətta ətraflarınıza baxmasanız da, onların hansı vəziyyətdə qaldığını asanlıqla başa düşə bilirsiniz. Bax, bu da həmin reseptorların hesabına olur. Onu da qeyd eləyək ki, ağrı reseptorları da bizim daxili orqanlarımızda da yerləşir. Ona görə də biz həmin orqanlarda normal fəaliyyəti nəzarətdə saxlaya bilirik. Əgər həmin orqanın fəaliyyəti pozulsa, bu zaman bizdə ağrı hissi əmələ gəlir. Ağrı hissi isə bizə həmin orqanın fəaliyyətini normallaşdırmaq üçün səy göstərməmizə səbəb olur. Bundan başqa tüklərin dibində dedik ki, sayı əzəllər yerləşir. Yəqin ki, siz soyuq olanda tüklərimizin biz-biz qaldığını görmüsünüz. Bax, bunlar bizim iradəmizdən asılı olmadan baş verir və tükün vəziyyətini həmin bu sayı əzəllər dəyişə bilir. İnsanın dərisinin üçüncü qatı dəraltı pi qatıdır. Dəraltı pi qatında çoxlu miqdarda qan damarları vardır. Burada bədəndə aldığımız maddələrin bir qismi pi toxumasında ehtiyat şəkildə toplanır.
Biz xəstələnəndə hansısa bir səbəbdən uzun müddət ac qaldıqda arıqladığımızı hiss edirik. Çünki burada olan həmin maddələr parçalanır və bizi lazım olan enerji ilə təmin edir. Dəri insan üçün çox vacibdir. Hətta siz yəqin ki, yazda, yayda, günün altında olanda dərinizdə tünd rəngin əmələ gəldiyini, yəni dərimizin tündləşdiyini görmüsünüz. Bu, epidermis hüceyrələrində olan melanin pigmenti ilə əlaqədardır. Onlar da böyük əhəmiyyət kəsb edir. Belə vaxtlarda artaraq bizi günəşin ultrabənövşəyi şüalarının zərərli təsirlərindən çox yaxşı qoruyur. Dəri də həm də D vitamini əmələ gəlir. D vitamini də bizim maddələr mübadiləmizdə, infeksiyon xəstəliklərə qarşı müqavimət göstərməyimizdə çox mühüm rol oynayır. İnsanın dərisinin gigiyenik qaydalarına əməl etmək vacibdir. Dəri həmişə təmiz olmalıdır. Bundan başqa, yazda, yayda, işıqlı havalarda, günəşli havalarda olmaq olduqca vacibdir. Dərimizin yaxşı qulluğunu təşkil eləməli və biz onu qorumalıyıq. Siz paraqrafın sonundakı tapşırıqları həll etməklə öz biliklərinizi yoxlaya bilərsiniz. Sağ olun, gələn görüşlərə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi tarazlığa təsir edən amillərdir. Kimyəvi tarazlığa xaricdən bir təsir olduqda tarazlıq yerini dəyişir. Fransız kimyasçısı Le Chatelier prinsipinə görə kimyəvi tarazlığa kənar təsirlər edilərsə, o zaman tarazlıq həmin təsirin zəiflədiyi istiqamətə yönəlir. Deməli, kimyəvi tarazlığın pozulmasına və yenidən yaranmasına 3 amil təsir edir. Qatılıq, təzyiq, bir də temperatur. Əvvəlcə qatılığın təsirinə baxaq. Deyək, A maddəsi, B maddəsi ilə reaksiyaya girir, D maddəsi alınır. Burada hər hansı başlanğıc maddələrin qatılığını artırdıqda tarazlığın istiqaməti sağa doğru yönəlir. Yəni, reaksiya məhsulu tərəfə yönəlir. Azaltdıqda isə özləri tərəfə yönəlir. Reaksiya məhsullarının qatılığını artırdıqda tarazlıq başlanğıc maddələr istiqamətinə yönəlir. Amma reaksiya məhsulunun qatılığını azaltdıqda və ya sistemdən çıxartdıqda onda tarazlığın istiqaməti sağa doğru yönəlir. Gəlin, misal üzərində izah edək. Məsələn, metan qazı su ilə qarşılıqlı təsirdə olduqda dəm qazı bir də hidrogen qazı alınır. Burada metan qazının və suyun qatılığını artırsaq, reaksiyanın istiqaməti sağa, azaltsaq isə özü tərəfə yönələcək. Və yaxud dəm qazı ilə hidrogenin qatılığını artırsaq sola, azaltsaq və ya sistemdən çıxarsaq, onda sağa doğru yönələcəkdir. Tarazlıqda olan sistemə başlanğıc maddələrdən biri əlavə olunursa, onun tarazlıq qatılığı əvvəlki qatılığından çox olur, onda reaksiya daxil olan digər maddənin qatılığı azalır, məhsulun ki, artır. Deyək ki, azotla hidrogenin qarşılıqlı təsirindən ammoniakın alınması reaksiyasında burada azotun qatılığını artırsaq, əvvəlcə azotun qatılığı artır, qatılığı artanda bilirsiniz, sağa yönələcək. Azotun qatılığı artır, sonra azalır. Yəni, azot sərf olunmağa başlayır. Azot reaksiya daxil olduqca da hidrogen də reaksiya daxil olur və nəticədə alınan ammoniak maddəsinin qatılığı artır. Ammoniakı sistemdən çıxarsaq, tarazlığın istiqaməti sağa doğru yönələcəkdir. Onda ammoniakın qatılığı azalır və sonra artır. Təzyiqin tarazlığa təsiri. Uşaqlar, təzyiqin artırılması tarazlığı həcmin azalması istiqamətinə yönəldir. Məsələn, təzyiqin təsiri qaz şəkilli maddələrə aiddir. Deyək ki, azotla hidrogenin qarşılıqlı təsirindən ammoniak alınır. Burada 1 mol azot reaksiyaya girir, 3 mol hidrogen reaksiyaya girir, 2 mol ammoniak alınır. Əmsalları həcmlə ifadə etsək, 1 həcm azot, 3 həcm hidrogenlə reaksiyaya girir, 2 həcm ammoniak alınır. Onda solda 4 həcm qaz olur, sağda 2 həcm olur. Deməli, reaksiya düzünə gedən təzyiqi artırsaq, həcmin azalması tərəfə, yəni sağa doğru yönələcəkdir. Təzyiqi azaltsaq, onda reaksiyanın istiqaməti həcmin artması tərəfə, yəni sola yönələcəkdir.
Bu grafikdə hidrogenin, azotun və amoniakın qatılığının zaman keçsə dəyişməsi ifadə olunubdur. Deməli, zaman keçdikcə, təzyiqi artıranda hidrogenin və azotun qatılığı artır, tarazlıq düzünə istiqamətdə yönlənir. Onda hidrogenin və azotun qatılığı artır, sonra azalmağa başlayır, çünki reaksiya sağa doğru yönlənir. Amoniakın qatılığı isə artır. Əgər reaksiyanın sağında və solunda maddələrin miqdarı eynidirsə, onda təzyiqin artıb azalması tarazlığı yönətmir. Məsələn, hidrogenlə xlorun qarşılıqlı təsirindən hidrogen xlorid alınır. Solda bir əzim hidrogen, bir əzim xlor var. Burada cəmi 2 əzim edir. Sağda da 2 əzim hidrogen xloriddir. Həzimlər bərabər olduğu üçün təzyiqi istər artırsaq, istər azalsaq tarazlığı dəyişmir. Və yaxud bu reaksiyalarda ümumiyyətlə bərk maddələr nəzərə alınmır, çünki bərk maddələr sıxılmır. 3 əzim hidrogen reaksiya daxil olur, 3 əzimdə su buxar şəklində alınır. Gördüyünüz kimi həzimlər bərabərdir. Ona görə həzimlər sağda və solda bərabər olarsa, təzyiqin artıb azalması tarazlığın istiqamətini dəyişmir. Lakin gəlin bu reaksiyaya baxaq. Burada karbon qazı qazdır, karbon bərkdir, dəm qazı qazdır. Deməli, bərk maddə nəzərə alınmır, onda solda bir həzim, sağda iki həzim qaz olur. Təzyiqi artırsaq, tarazlığın istiqaməti sola doğru, yəni başlanğıc maddə tərəfə doğru istiqamətlənəcək. Temperaturun tarazlığa təsiri. Uşaqlar, temperaturun artması tarazlığı endotermik tərəfə, azalması isə eksotermik tərəfə yönəldir. Yəni, əgər reaksiya endotermik reaksiyadırsa, onda temperaturu artırdıqda tarazlıq sağa doğru yönəlir, azaltdıqda isə sola doğru yönələcək. Çünki düzünə istiqamət endotermikdirsə, əksi gedən reaksiya eksotermik hesab olunur. Burada plusçu olmalıdır. Ona görə də temperaturu azaltdıqda tarazlığın istiqaməti sola yönəlir. Gəlin bu reaksiyaya baxaq. Bu reaksiya eksotermik reaksiyadır. Deməli, temperaturu artırdıqda endotermik istiqamətdə yönəldiyi üçün eksotermik reaksiyalarda temperaturu artırdıqda tarazlıq sola doğru yönələcək. Amma temperaturu azaltdıqda tarazlıq sağa doğru yönələcəkdir. Ümumiyyətlə, tarazlıq sahibinin qiyməti ilə reaksiyanın hansı istiqamətə yönəlməsini bilmək olar. Əgər tarazlıq sabiti birdən çoxdursa, reaksiyanın istiqaməti sağa doğru gedir. Tarazlıq sabiti birdən kiçikdirsə, sola doğru gedir. Amma tarazlıq sabiti birə bərabər olursa, onda dəyişmir. İndi belə bir çalışmaya baxaq. Hansı halda azotun hidrogenlə reaksiyasında amoniak alınır? Bu reaksiyada kimyəvi tarazlıq sola yönələr. Yəni, bu istiqamətə yönələr. Gəlin, bir-bir analiz edək. Sistemə azot daxil etdikdə, sistemə azot daxil etsək, onda burada qatılıq çoxalanda sağa doğru yönələcək. Deməli, bu, verilən şərti ödəmir. Təzyiqi artırdıqda, bu, sol tərəfdə 4 həzim, sağ tərəfdə 2 həzim var. Onda tarazlıq yenə də sağa doğru yönələcək. Bu da şərti ödəmir. Sistemə hidrogen daxil etdikdə. Hidrogen daxil etdikdə yenə də hidrogenin qatılığı artarsa, olduğu tərəfin əksinə yönəlir. Yəni, sağa doğru tarazlıq yönələcəkdir. Sistemdən amoniak çıxartdıqda. Amoniak çıxartdıqda yenə də tarazlıq sağa yönəlir, amma temperaturu artırsaq, bax, bu reaksiya eksotermikdir. Temperaturu artırsaq, onda sola doğru başlanğıc maddələr istiqamətinə tarazlıq yerini dəyişəcək. Y variantı düzgün hesab olunur. Gəlin, ikinci çalışmaya baxaq. Kükürt dioksid ilə oksigenin qarşılıqlı təsirindən kükürt trioksid alınır və reaksiya eksotermikdir. Təzyiq və temperaturu necə dəyişmək lazımdır ki, tarazlıq sağa doğru, yəni reaksiya məhsulu tərəfə yönəlsin. Uşaqlar, birinci təzyiqdən başlayaq. Təzyiq artanda həzmin azalması istiqamətində yönəlir. Burada 2 həzm kükürt dioksiddir, 1 həzm oksigendir, 3 həzm soldadır, sağ tərəfdə 2 həzmdir. Ona görə təzyiqi artırmaq lazımdır ki, sağa doğru yönəlsin. Və temperaturu necə dəyişmək lazımdır? Bu eksotermikdir. Temperaturu artırsaq, endotermik istiqamətdə, yəni sola doğru tarazlıq yerini dəyişəcəkdir. Ona görə də bu reaksiya üçün təzyiqi artırmaq, temperaturu isə azaltmaq lazımdır. Uşaqlar, dərsimiz bu qədər.
Mövzunun sonunda çalışmaları həll edin. Dinlədiyinizə görə təşəkkür edirəm. Sağlam olun. Hello, my dear friends. This is me again, your Miss Haydarova. I am happy to welcome you at my new lesson again. Nice to see you again. So today our topic, our lesson is from the 8th grade. So the name of the topic is When in Rome, Do as the Romans Do. Now let's discover this phrase. What does it mean? First of all, we have here some questions. Let's read these questions, then discuss the replies of these questions. So first, how do you usually greet your friends, classmates or relatives? The second, when do you give gifts to people? Greeting. So why should we touch the word greeting? My dear friends, we know that we live together with different nations, values, traditions, customs on planet Earth. So greeting also is one of the different values, different tradition, different customs. So sometimes we share common values with these peoples of the world. Sometimes we share different values with these people. So greeting is also one of the different values in the world. So you know that like different values, like different traditions or customs, greeting also changes from nation to nation. Now let's be introduced with this word greeting. Let's see how many greetings and are there in the world. So as you see on the board, formal greeting. What is it? Formal greeting is more acceptable in most countries. So now it's high time to be introduced with different greetings. So ways of greeting in different countries. The first, Argentina, kiss on the right cheek. You see here in Argentina, men greet other men with a kiss. So do not be surprised or offended if this occurs. Lightly press your cheek against the right cheek of another for a light kiss. The second picture is from Japan. You see Japan, a bow. A bow. In Japan, the preferred way to greet someone you are meeting is to bow to one another. Nigeria. Nigeria, snapping fingers handshake. So in Nigeria, young people usually greet each other in a special way where they snap their fingers in the process of a handshake. This handshake is not very easy, so you actually need a Nigerian to teach you how to snap fingers while shaking hands. In New Zealand, let's see in New Zealand, how do they greet each other? So hangi, touching noses. Known as hangi, this traditional Maori greeting in New Zealand is done by pressing your nose and forehead to another person's at the same time. In Greenland, such a type of greeting is called kanak. Kanak. So this one is a greeting typically done with those you are close with. To perform it, place your nose and upper lip against the cheek or forehead of the other person and take a breath. In Thailand, why? Place your palms together at your chest and bow your head so that your thumbs touch your chin and your fingertips touch your forehead. So in India, Namaste. This greeting is carried out by placing your hands together in a praying position with your fingers pointed upwards and bowing slightly when you say Namaste. In Tibet, sticking your tongue out. This tradition dates back to the 9th century and references the Tibetan King Lang Dama, who was known for his evil ways and had a black tongue. People still greet each other this way today. The Philippines, Manu. When greeting elders, take their hand and press their knuckles against your forehead as a sign of respect.
Now, there are many other ways of greeting around the world, including funny and strange ones, most especially in Africa, where they have different tribes and cultures, like the Maasai tribe of Kenya and Tanzania, who greets friends by spitting on one another. Spitting is still acceptable when greeting elders, but a younger tribesman traditionally spits on his own hand, so before offering it to all the members of the tribe as a sign of respect. Now, you see here spitting is written in bold. Let's recognize it closely. Spitting, ejecting saliva from the mouth. Saliva, watery liquid, secreted into the mouth by glands. So now, as you see here, we have here some text. We'll read this text and then we'll answer the questions and we'll do some tasks. So the first, giving gifts. Now let's recognize how the people give gifts to each other in the world. So first, unlike the UK and Japan, it's very important to give people gifts, and it usually happens at the end of the visit. So pens are a good idea or something not available in Japan. Japanese people are generally quite superstitious, so if you give them flowers, avoid giving 4 or 9 flowers, as these are unlucky numbers. So China. Chinese people will probably refuse your gift several times, so but it's polite to continue offering it to them. So do not give clocks to Chinese people, as the Chinese word for clock is similar to the word for death. South America. So gift-giving is less formal in South America, but still an important part of the culture. Avoid leather, as many of the world's best leather products come from South America. Australia, Canada, the US and Europe. Gift-giving in these countries is informal and not always expected. However, it's polite to bring your host flowers, chocolate or wine when visiting their house. In some European countries, you should avoid red flowers. In the Middle East, let's see how the people give gifts to each other. Give gifts or highest quality leather, silver or crystal. Remember to avoid leather from pigs. As you see, we have some new words here. Curious, embarrassed, insecure. What is the synonym or definition of the word curious? So interested, eager to know. Actually, I don't like people who are curious, who want to know everything about everybody or about other people. I like the people who are eager to know some special, some significant or important things for themselves. So embarrassed, unlike the word curious, embarrassed is its opposite meaning, so shy, ashamed. So there are some people that they are shy or ashamed from their birth or from nature. Insecure, its definition or synonym is unsafe or dangerous. So as you see here, this is your task. This task you'll do at home. These tasks on page 141, task number 4, 5, 6, and 7. So, my dear friends, that's all for today. Before saying goodbye, I would like to say that I receive your emails, and I become very happy when I receive your emails. I read your emails with great pleasure. I check your home task with great pleasure. It makes me so happy when I receive your emails. When you write there your own words, your wishes, your greetings, keep on doing like this and keep in touch, get in touch with me. Even this TV project, whenever I finish, I want you to send your emails to my address, because your emails give me great or positive energy. I get great or positive energy from your emails when I read your emails. And of course, follow the sanitation rules. See you on the channel. Take care in the meantime. Bye-bye.
Salam əziz şagirdlər. Hər birinizi salamlayıram. Ümid edirəm ki, dərslərimizi davamlı olaraq izləyirsiniz. Əziz 8-cilər, bugünkü mövzumuz insanın inkişaf indeksidir. Əvvəlki mövzularda sizdən öyrəndik ki, dünya ölkələri bir-birindən müxtəlif xüsusiyyətlərinə görə fərqlənirlər. Dünya ölkələrini fərqləndirmək üçün iqtisadi, sosial inkişaf, mədəni inkişaf, demografik göstəricilərə görə fərqləndirirlər. Bütün bu göstəricilər daim dəyişdiyindən dünya ölkələrini fərqləndirmək də çətinləşir. Lakin buna baxmayaraq, Birləşmiş Millətlər Təşkilatının hər il insanın inkişaf indeksi haqqında məruzəsi hazırlanır və bu göstəricilər nəzərə alınaraq hər il çap olunur. İnsanın inkişaf indeksi 1990-cı ildən etibarən BMT-nin inkişaf proqramı çərçivəsində məruzə şəklində hazırlanır və çap olunur. Bu proqramın əsas məqsədi iqtisadi, sosial inkişafı fərqləndirmək, insanların həyat səviyyəsini yüksəltmək və onların əmək potensialından tam istifadə edə bilməkdir. İnsanın inkişaf indeksini hesablamaq üçün bu göstəricilərdən istifadə olunur. İlk növbədə uzun və sağlam ömür. Bura orta ömür müddəti aid edilir. Bəzi inkişaf etmiş ölkələrdə orta ömür müddəti 85 yaş olduğu halda, Afrikanın geri qalmış regionlarında bu yaş göstəricisi 25 yaşdır. İkinci göstərici təhsil səviyyəsidir. Təhsil səviyyəsində biz ölkələrin ayrı-ayrı savadlılıq dərəcələrini müqayisə etməliyik. Məsələn, Avropa regionunda, Şimali Amerikada, Avstraliyada savadlılıq dərəcəsi 100% olduğu halda, Afrikanın geri qalmış ölkələrində, Cənub-Şərqi Asiya regionunda bu göstərici olduqca aşağıdır. İnsanın inkişaf indeksini hesablamaq üçün üçüncü faktor layiqli yaşayış standartlarıdır. Hansı ki, bura gəlir əsasında hesablanan alıcılıq qabiliyyəti nəzərdə tutulur. Bu, hər nəfərə düşən ümumdaxili məhsulun həcmi deməkdir. Layiqli yaşayış standartları, yəni ümumdaxili məhsulun həcmi Avropa ölkələrində 40.000 ABŞ dollarını keçdiyi halda, Afrikanın geri qalan ölkələrində bu göstərici 100 dollar bəzən bundan aşağı olaraq hesablanır. İnsanın inkişaf indeksi 0-1 arasında dəyişir. Əgər bu göstərici 0,8 və ondan yuxarıdırsa, bu ölkələrdə həyat səviyyəsi yüksək hesab edilir. Göstərici 0,5 və 0,8 arasındadırsa, həyat səviyyəsi orta olan ölkələr qrupuna aid edilir. İnsanın inkişaf indeksinin əmsalı 0,5-dən aşağı olarsa, həyat səviyyəsi aşağı olan ölkələr qrupuna aid edilir. Dərsliyə nəzər yetirsəz, insanın inkişaf indeksi üzrə qruplaşan dünya ölkələrinin xəritəsini görə bilərsiniz. Bu xəritədə Avropanın, Şimali Amerikanın, Avstraliyanın insan inkişaf indeksinin yüksək, Afrika regionunun, Asiyanın bir çox ölkələrinin aşağı göstəricilə olduğunu görə bilərsiniz. İnsanın inkişaf indeksinə görə ilk beşlikdə duran ölkələr bunlardır. Norveç 0,953 göstərici ilə ilk sıradadır. Norveçdə həyat səviyyəsi yüksək, ümumdaxili məhsulun həcmi böyük və savadlılıq dərəcəsi 100% çatmaqdadır. Digər dövlətlərə isə İsveçrə, Avstraliya, İrlandiya və Almaniya aid edilməkdədir. 2017-ci ildə 158 ölkə arasında aparılan müqayisələrə görə son beşlikdə Burundi, Burkina Faso, Çad, Niger və Mar ölkələri yer almaqdadır. Gəlin baxaq görək, uşaqlar, bizim ölkəmiz Azərbaycan bu siyahıda neçəncidir? Azərbaycan 0,757 göstərici olmaqla 71-ci yeri almaqdadır. Bu göstəriciyə görə Azərbaycan həyat səviyyəsi orta olan ölkələr qrupuna aid edilir. Dəyərli şagirdlər, insanın inkişaf indeksini yüksəltmək üçün hansı işləri görmək lazımdır? Bu göstəricini daha yüksək etmək üçün ölkənin sosial-iqtisadi inkişafını yüksəltmək, mədəni inkişafına nail olmaq, və ən əsası, təhsil səviyyəsini yüksəltmək lazımdır. Hansı ki, təhsil səviyyəsini yüksəltməkdə də, dəyərli şagirdlər, sizin rolunuz böyükdür. Bölmənin sonundakı ümumiləşdirici tapşırıqları etməklə biliklərimizi daha da genişləndirə bilərik və əvvəl öyrəndiklərimiz mövzunu daha yaxşı şəkildə müqayisə edə bilərik. Gəlin ümumiləşdirici tapşırıqları birlikdə edək.
Ümumiləşdirici tapşırıqlarda verilən birinci sual bu şəkildədir. Avstraliya və Kanada iqtisadi potensiala görə inkişaf etmiş ölkədir. Bu iki ölkənin müqayisəsi üçün inkişaf etmiş ölkə və inkişaf etməkdə olan ölkələrə aid əlamətlər əsasında Venn diaqramı qurun. Siz müxtəlif şəkillərdə Venn diaqramları qura bilərsiniz. Bilirik ki, Venn diaqramında oxşar və fərqli əlamətləri nəzərə çatdırmalıyıq. Avstraliya və Kanadanın hər iki ölkənin oxşar xüsusiyyəti odur ki, inkişaf etmiş ölkələrdir və onların sənayesində mineral resursların, xam malın payı üstündür. Hər iki ölkədə hasilat sənayesi geniş şəkildə inkişaf etmişdir. Avstraliyanın kənd təsərrüfatında qoyunçuluğun üstün olması, yun və ət istehsalı, Kanadada isə meşə sənayesi, ağac tədarükü daha üstünlük təşkil edir. Avstraliya və Kanadaya aid fərqli və oxşar xüsusiyyətləri siz özünüz də araşdıra şərh edə bilərsiniz. Keçək növbəti suala. Növbəti sualda verilən əlamətlərin hansı qrupa aid olduğunu müəyyən etməliyik. Verilən cədvəldən də görürük ki, inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrə aid əlamətləri uyğunlaşdırmalıyıq. Verilən əlamətlər 1. Urbanizasiya səviyyəsi yüksəkdir. 2. Hasilat sənayesinin rolu yüksəkdir. 3. Xidmət səviyyəsi yüksəkdir, onun məşğulluqda payı çoxdur. 4. Elm tutumlu məhsul istehsalı, 5. Əhalinin təbii artımı zəifdir, 6. Xarici miqrasiya yüksəkdir. Deməli, uşaqlar, 1-ci, 3-cü, 4-cü və 5-ci bəndləri inkişaf etmiş ölkələrə, 2-ci və 6-cı bəndləri isə inkişaf etməkdə olan ölkələr qrupuna aid etməliyik. Keçək növbəti tapşırığa. Növbəti tapşırıqda yenə bizə bir cədvəl verilib və cədvəldə verilmiş qruplar üzrə ölkələrin adlarını qeyd etməliyik. Əvvəlki mövzularda sizlə inkişaf etmiş ölkələr və inkişaf etməkdə olan ölkələr barədə danışmışdıq və onların hansı qruplara bölündüklərini də bilirdik. İnkişaf etmiş ölkələrdən böyük yeddiliyə, inkişaf etməkdə olan ölkələrdə isə yeni sənaye ölkələrinə aid olan ölkələri qeyd etməliyik. Böyük yeddilik ölkələrini ABŞ, Kanada, Yaponiya, Almanya, İtaliya, Fransa, Böyük Britaniya, inkişaf etməkdə olan ölkələrin yeni sənayeləşmiş ölkələrinə isə İndoneziya, Tayland, Malayziya, Filippin, Uruguay, Çili, Argentina və s. dövlətləri aid edə bilərik. Növbəti tapşırıq inkişaf etməkdə olan ölkələrin geriliyi və onların aradan qaldırılması haqda fikirlərinizi yazın tipindədir. Sizə verilən cədvəldə görürsünüz ki, problemlər, ölkələr və aradan qaldırılması yollarını qeyd etməlisiniz. Siz bu haqda müəyyən araşdırmalar apara və problemlərin həlli yollarını axtara bilərsiniz. Belə ki, inkişaf etməkdə olan ölkələrdə ilkin problem kimi həyat səviyyəsinin aşağı olması, məsələn, Bangladeşdə, Əfqanistanda, Pakistan və Myanmada. Bu problemin aradan qaldırılması üçün əmək potensialından tam istifadə etmək gərəkir və iqtisadi inkişafa nail olmaq gərəkir. Digər problem, məsələn, təbii artımın yüksək olması. Təbii artımın yüksək olması Hindistanda, Çində, Taylandda, eləcə də Afrika regionunda daha üstündür. Bu problemi aradan qaldırmaq üçün demografik siyasətlə əhalinin sayını tənzimləmək lazımdır. Digər problem ekoloji problemlərdir. Ekoloji problemlər nəinki inkişaf etməkdə olan ölkələrdə, elədir də inkişaf etmiş ölkələrdə bütün dünya üzrə geniş olan bir problemdir. Ekoloji problemlərə mən məsələn aid elədim Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirliyi, Oman və Yəməni, hansı ki bu ölkələr neft çıxaran ölkələrdir. Faydalı qazıntıların geniş çıxarılması ölkənin ekologiyasına yüksək dərəcədə təsir göstərir. Və ekoloji problemləri həll etmək üçün təbii ehtiyatlardan səmərəli istifadə etmək, maarifləndirici təbliğat xarakterli tədbirlər aparmaq gərəkir. Bu barədə siz öz araşdırmalarınızı apara bilərsiniz. Növbəti tapşırıq İnsanın inkişaf indeksinin yüksək və aşağı olduğu ölkələri müəyyən etməkdir. Sizlə əvvəlki mövzularda insan inkişaf indeksi barədə məlumatlar vermişdik. İnsanın inkişaf indeksinin, yəni həyat səviyyəsinin yüksək olduğu ölkələrə A variantı Niderland, B variantı Kanada, E variantı Kuveyt, H variantı İsveçrə. İnsanın inkişaf indeksinin aşağı olduğu ölkələrə isə C variantı Haiti, Y variantı Bangladeş, F variantı Mali,
G variantı Nigeria və J variantı Somaliya aid edilir. İnkişaf indeksində olan sıralama hər il dəyişir. Növbəti tapşırıqda sizə test tapşırığı verilib. Gəlin test tapşırığı ilə tanış olaq. Verilən əlamətlərdən hansını inkişaf etmiş ölkəyə aid etmək olar? A variantı, sahil boyu ərazilərin yüksək inkişafı və emiqrasiya. B variantı, təsərrüfatın bərabər paylanması, hazır məhsul idxalı. C variantı, hasilat sənayesinin inkişafı, yüksək məşğulluq. D variantı, emal sənayesinin inkişafı, yüksək xidmət sahəsi. Y variantı, şəhərlərin inkişafı, kənd təsərrüfatının üstün rolu. Əvvəlki mövzulardan biz bilirik ki, inkişaf etmiş ölkələr yüksək inkişaf, emal sənayesinin üstün olması, şəhərləşmənin, urbanizasiya səviyyəsinin yüksək olması, həyat səviyyəsinin yüksək olması ilə seçilir. Bu testdə düzgün cavab D variantı olacaq. Emal sənayesinin inkişafı və yüksək xidmət səviyyəsi. Keçək növbəti tapşırığa. Növbəti tapşırıqda böyük yetkiliyə daxil olan ölkələrin əlamətlərini müəyyən edin. Əvvəlki tapşırıqlarda sizdən böyük yetkiliyə aid olan ölkələri sadaladıq. Gəlin baxaq görək onların əsas əlamətləri hansılardır. Bizə verilən tapşırıqda birinci variant dünyanın ümumi sənaye məhsullarının yarısını verirlər. Təbii ehtiyatlardan təminatları yüksəkdir. Kənd təsərrüfatı yeni ərazilərin mənimsənilməsi hesabına inkişaf edir, yüksək elmi-texniki potensiala malikdirlər, əhalinin sayı çox, sıxlığı yüksəkdirlər, iqtisadi potensialı güclüdür. Bu əlamətlər arasından biz böyük yetkiliyə aid olan əlamətləri bu şəkildə göstərək. Böyük yetkiliyə aid olan əlamətlər dünyanın ümumi sənaye məhsullarının 40%-dən çoxunu verirlər. Yüksək elmi-texniki potensiala malik olan ölkələrdir və iqtisadi potensialları güclüdür, hansı ki dünyanın ən böyük potensiala malik olan ölkələridir. Növbəti tapşırıq, insanın inkişaf indeksinin müəyyən edilməsi zamanı nəzərə alınan amilləri seçməliyik. Bu test tapşırığında bizə verilən variantlar bu şəkildədir. Əhalinin sayı məşğulluq quruluşu, A variantı, Əhalinin sayı məşğulluq quruluşu, B variantı, təsərrüfat strukturu emal sənayesinin inkişafı, C variantı, sağlamlıq, uzunömürlülük, maddi təminat və təhsil səviyyəsi, D variantı, uzunömürlülük, əhalinin yaş tərkibində uşaqların çox olması, Y variantı, əhalinin milli xüsusiyyətləri və təhsil səviyyəsi. Bu test tapşırığının düzgün cavabı, C variantıdır. Sağlamlıq, uzun ömürlülük, maddi təminat və təhsil səviyyəsi. Bu göstəricilər yüksək olan ölkələrdə insanın inkişaf indeksi daha yüksək həddə çatır. Əvvəlki mövzulardan da bilirik ki, insanın inkişaf indeksinə görə ilk yeri Norveç tutmaqdadır. Növbəti tapşırığa keçək. 9-cu tapşırıqda İnkişaf etmiş ölkələrin və yeni sənaye ölkələrinin oxşar və fərqli cəhətlərini təyin etməliyik. İnkişaf etmiş ölkələrə misal olaraq ABŞ, Kanada, Böyük Britaniya, Fransa və s. demək mümkündür. Yeni sənayeləşmiş ölkələrə İndoneziya, Tayland, Malayziya, Filippin və s. ölkələrin adını çəkmək mümkündür. İnkişaf etmiş və yeni sənaye ölkələrinin oxşar əlamətləri olaraq güclü emal sənayesi, yüksək iqtisadi inkişaf, Elm tutumlu sənaye məhsullarının istehsalını qeyd edə bilərik. Fərqli əlamət olaraq isə ümumdaxili məhsulun miqdarı, ümumdaxili məhsulun hər nəfərə düşən payını qeyd etməliyik. Və ümumiləşdirici tapşırıqda bizə verilən sonuncu sual Asiyanın inkişaf etmiş ölkələrini seçməkdir. Bizə verilən variantlar 1 Hindistan, 2 Yaponiya, 3 İran, 4 İsrail, 5 Filippin, 6 Qazaxıstan. Bu ölkələr arasından Asiyanın inkişaf etmiş ölkələr qrupuna aid olan ölkələri uşaqlar Yaponiya və İsraildir. Tapşırıqların hamısına sizlə nəzər yetirdik. Əvvəlki mövzuları təkrarlamaqla, bu test tapşırıqları üzərində bir də araşdırmalar aparmaqla biliklərinizi daha da genişləndirə bilərsiniz. Evdə qalsanız da uşaqlar təhsildən geri qalmayın. Özünüzə yaxşı baxın, sağ olun.